Hacıqabul rayon polis şöbəsinin və Daxili İşlər Nazirliyinin təhlükəsiz şəhər xidmətinin əməkdaşları tərəfindən birgə keçirilən əməliyyat nəticəsində rayon ərazisində yerləşən iki fərdi təsərrüfatdan ümumilikdə 9 baş qırda boynuzlu heyvan oğurlamaqda şübhəli bilinən Bakı şəhər sakinləri Rəşad Məmmədov və Orxan Həsənov saxlanılıblar indirilmə zamanı həmin şəxslər törətdiklərə əməli etraf edərək oğurluq yolu ilə ələ keçirdikləri xırda boynuzlu heyvanları sattıqlarını və əldə etdikləri pulları öz aralarında böldüklərini bildiriblər. Faktla bağlı Hacıqabul rayon polis şöbəsinin istintaq bölməsində cinayət işi açılıb, saxlanılan şəxslər barəsində həbs qət imkan tədbiri seçilib. Araştırmalar davam etdirilir. Narkotik vasitələrin qanunsuz dövriyyəsinin qarşısının alınması istiqamətində keçirilən əməliyyat zamanı isə rayon sakini, əvvəllər məhkum olunmuş Bəxtiyar Haxverdiyev saxlanılıb. Şöbə əməkdaşları tərəfindən həmin şəxsin üzərinə keçirilən baxış zamanı ondan 46 qrama yaxın, evindən isə 2 kiloqram 375 qram heroin aşkar olunaraq götürülüb. Faktla bağlı cinayət işi açılıb, araştırmalar davam etdirilir. Əlibəy Zeynalov, Elçin Həsənov, APTV